Salam hörmətli müştərilər, xoş gördük hər birinizi. Hörmətli müştərilər, buyurun baxın. Bax belə cins, qaradoyaq sortu, qoyunlar satılır. 300 baş heyvandır hörmətli müştərilər. Buyurun baxın. Hamısı yerli yeti heyvanlardır. Kimə nə qədər lazımsa buyursun, əlaqə saxlasın. Gəlsin bax belə heyvanlardan seçsin götürsün. Super heyvanlardır gördüyünüz kimi. Bir qapının heyvanıdır, yəni ferma heyvanı. Sortu da qaradolaq sortudur. Real alıcılar buyursun əlaqə saxlasın. Maşallah olsun, gedənlərə baxın. Super heyvandır, super. Dəvə qulaq, durna boğaz. Xoyabanlardan dönmə heyvandır. Buyurun baxın, real alıcılar. Kim istəyirsə əlaqə saxlasın, gəlsin baxsın. Super heyvanlardır gördüyünüz kimi. Heyvanlar da Azərbaycan rayonunda yerləşir. Real alıcılar əlaqə saxlasın. 300 baş heyvan. Qaradolaq beyləqan sortu. Maşallah olsun, super heyvandır. Gedənlər görsdə. Heyvanlar önce başlayıb yelinləşməyə doğuşurlar heyvanlar. Hamısı yelin üstündə gördüyünüz kimi. Buyurun baxın. Say mətbiyyəti yoxdur. Kimə nə qədər lazımsa buyursun, zəng eləsin. Gəlsin, bax, belə gözəl heyvanlardan əldə eləsin. Qiymət də münasibdir. Çom götürən üçün qiymət başqadır. Seçiləndə qiymət başqadır. Bax, belə heyvanlardır gördüyünüz kimi. Ferma heyvandır, yenə qeyd edirəm. Yəni, heyvanlar fermadır. Ferma şəraitində saxlanılır. Bir qapının heyvanıdır. Real alıcılar əlaqə saxlaya bilər. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa, baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm.